Ordumuzun müddətli həqiqi hərbi xidmət hərbi qulluqçusu əskər Səid Abdullazadə avtomat silahdan atəş açmaqla həyatına qəsd edib. Bu barədə Müdafiə Nazirliyindən məlumat verilib. Fakt üzrə Kəlbəcər Hərbi Prokurorluğunda cinayət işi başlanılaraq şahidlər dindirilib, müvafiq ekspertizalar təyin edilib və təxirəsalınmaz zəruri istintaq hərəkətləri həyata keçirilib. Hazırda istintaq davam etdirilir və qanunvericiliyin tələblərinə uyğun olaraq bütün tədbirlərin görülməsi təmin olunacaq.